ki, Ermənistan bizim torpağımızdır. Albert Adanovun əl işi Bakıdadır. DTX Ruben Vardanyanın həbsi ilə bağlı məlumat yayıb. Tərəflərin geniş tərkibdə görüşüb. Nəzərdə tutulan İrəlidə hardasa bir mina partladı. Günə qədər mövcud olan qondarma rejim. Bunların xəstəliyi var budur. Ölkədən və dünyadan xəbəriniz olacaq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Azərbaycanda Dövlət Suverenliyi Günü təsis edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Sənədə əsasən, hər il sentyabrın 20-si ölkəmizdə Dövlət Suverenliyi Günü kimi qeyd ediləcək. Eyni zamanda sənəddə bildirilir ki, Ermənistan 1990-cı illərin əvvəllərindən başlayaraq BMT-nin nizamnaməsinin tələblərini kobud şəkildə pozaraq Azərbaycana qarşı işğalçılıq siyasəti həyata keçirib. Ermənistanın növbəti hərbi təcavüz cəhdinə və ardıcıl təxribatına cavab olaraq 44 günlük vətən müharibəsi nəticəsində Azərbaycan Silahlı Qüvvələri Ermənistan ordusunu darmadağın edib və tarixi zəfər qazanıb. 2023-cü il sentyabrın 19-unda Azərbaycanın Qarabağ iqtisadi rayonunda törədilən geniş miqyaslı təxribatların qarşısının alınması və Ermənistan Silahlı Qüvvələrinin qalıqlarının tərk silah edilərək torpaqlarımızdan çıxarılması həmin ərazilərdə Azərbaycan Konstitusiya quruluşunun bərpa edilməsi məqsədi ilə antiterror tədbirləri başlayıb. Beləliklə, növbəti parlaq qələbə nəticəsində Azərbaycanın suverenliyi tam bərpa edilib. Qeyd edək ki, antiterror tədbirlərinin birinci il dönümü ilə bağlı geniş sujetimiz olacaq və onu irəliyən dəqiqələrdə təqdim edəcəyik. Bugün dövlət başçısı ilə işğaldan azad olunan ərazilərdə idi. Prezident İlham Əliyev və oğlu Heydər Əliyev əvvəlcə Ağdam rayonunun Eyvazxanbəyli kəndinin təməl qoyma mərasimində iştirak edib və Kəngərli kəndlərində aparılan tikinti işləri ilə tanış olub. Dövlət başçısı Ağdam Sənaye Parkında yaradılan bir neçə zavodun açılışında iştirak edib. Onların arasında müxtəlif təyinatlı ayaqqabıların, istehsalı elektrik paylayıcı avadanlıqların, elektrik yuvalarının və beton yarım stansiyaların, avtomatlaşdırma və telemexanika sistemlərinin, divar kağızlarının, havalandırma, yanğın söndürmə avadanlıqları və metal məmulatları istehsalı və dam örtükləri istehsalı zavodları var. Prezident Ağdam şəhərində imarət kompleksinin bərpadan sonra həmçinin Ağdam City Hotel'in açılışlarında iştirak edib, İmarət stadionunun təməlini qoyub Ağdamın Xıdırlı kəndində görülən bərpa, həmçinin Ağdam Əsgəran Xocalı Xankəndi avtomobil yolunda görülən işlərlə tanış olub. Dövlət başçısı Xankəndi şəhərində bir nömrəli körpələr evi, uşaq bağçasını və Nizami Gəncəvi adına 4 nömrəli tam orta məktəbin təmirdən sonra açılışını edib. Zəfər meydanındakı Konqres mərkəzində Xankəndi Dövlət Dram Teatrının binasında və Bulut Hotelində aparılan yenidən qurma işləri ilə tanış olub. Prezident Şuşada Üzeyir Hacıbəylinin ev muzeyinin və Bayraq meydanının açılışlarında da iştirak edib. Birinci vitse-prezident Mehriban Əliyeva Şuşada bərpadan sonra Üzeyir Hacıbəylinin ev muzeyi ilə bağlı sosial şəbəkə hesablarından paylaşım edib. Üzeyir Hacıbəylinin ev muzeyi bərpadan sonra Şuşa 19 sentyabr 2024-cü il deyə paylaşımda vurguladı.
Azərbaycanın regionun təhlükəsizliyi və tərəqqisi naminə sülh prosesinin təşəbbüskarı olduğu və bu istiqamətdə həqiqi səylər göstərdiyi məqamda Ermənistan Konstitusiyasında və digər qanunvericilik aktlarında Azərbaycanın ərazi bütövlüyünə qarşı iddiaların qalması qəbul edilməzdir. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə Ermənistan Xarici İşlər Nazirliyinin 19 sentyabr tarixli bəyanatına dair şərhində deyilir. Bildirilib ki, Ermənistan tarixi sülh fürsətinin əldə verməməsi üçün sözü gedən iddiaların aradan qaldırması istiqamətində tezliklə lazımi adekvat addımlar atmağı zəruridir Ermənistanın. Həmçinin lokal xarakterli antiterror tədbirlərini Ermənistan Xarici İşlər Nazirliyinin Dağlıq Qarabağa hücum və etnik təmizləmə kimi qələmə verməsinin qəbul edilməz olduğu vurğulanıb. Ermənistan tərəfinin təhrik edici səylərinə və təbliğatına baxmayaraq antiterror tədbirləri aparıldığı zaman mülki əhali hədəf alınmadı, mülki infrastruktura zərər vurulmadı, yalnız leksim hərbi infrastruktur və obyektlər sıradan çıxarıldı. Yaşayış yerlərini tərk etməmək barədə Azərbaycan tərəfinin çoxsaylı çağırışlarına tətbiq etdiyi reinteqrasiya proqramına baxmayaraq erməni sakinlər Azərbaycan ərazilərini tərk etmək barədə qərar verdilər. Bu onların azad seçimi idi və bunu etnik təmizləmə kimi qələmə vermək, Ermənistan və işğal etdiyi Azərbaycan ərazilərindən Azərbaycanlıları kütləvi şəkildə qovan, soyqırımı və kütləvi qırğınlar törədən Ermənistanın riyakarlığını nümayiş etdirir. Baş prokurorluq Dənizkənarı Bulvar İdarəsinin sabiq sədri İlqar Mustafayevin həbsi ilə bağlı bəzi detalları açıqlayıb. Onun konkret hansı maddələrlə təqsirləndirildiyi barədə ətraflı məlumat verilib. İlqar Mustafayevin 2021-2023-cü illər ərzində idarənin fəaliyyət istiqamətləri üzrə ayrılmış dövlət vəsaitini xüsusilə külli miqdarda dövlət vəsaitini talamasına, eyni zamanda vəzifə səlahiyyətlərinə, sui-istifadəsinə və vəzifə saxtakarlığına yol verməsinə əsaslı şübhələr müəyyən olunmuşdur. İlqar Mustafayevə Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə ittiham elan olunaraq o təqsirləndirilən şəxs qismində cəlb olunmuş. Müstəntiqin vəsatəti ibtidai araşdırmaya prosol rəhbərliyi həyata keçirən prokurorun təqdimatı əsasında Binəqədir rayon məhkəməsinin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilmişdir. Hazırda qeyd olunan cinayət işi üzrə ibtidai araşdırma davam etdirilir. Bakıda yol qəzası olub. Nəsimi rayonu ərazisində Toyota və Asamant markalı minik avtomobilləri toqquşub. Nəticədə hər iki nəqliyyat vasitəsində yanğın olub. Əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri cəlb olunub. Alov qısa müddətdə söndürülüb. Hadisə səbəbindən 4-cü mikrorayon istiqamətində avtomobillərin hərəkətinə qoyulan məhdudiyyət aradan qaldırılıb. Qəzanın səbəbləri araşdırılır. Paytaxtın Suraxanı rayonunda standartlara cavab verməyən yuyucu vasitələr hazırlayan sex aşkarlanıb. Polisin həyata keçirdiyi tədbirlər nəticəsində dırnaqarası müəssisənin rəhbəri 37 yaşlı Ramiz Kojayev saxlanılıb. Onun Bülbülə qəsəbəsində işlətdiyi sexə baxış keçirilən zaman məlum olub ki, içəridə müxtəlif əmtə nişanları adı altında saxta qab yuyan mayı, sabun, ağardıcı və digər bu tipli təmizləyici vasitələr hazırlanıb. Həmçinin obyektdə sanitar gigiyena qaydalarına riayət edilmədiyi, istehsala aparılan məhsulların müvafiq standartlara cavab vermədiyi və istehlakçıların hüquqlarının qorunmasına dair tələblərin pozulduğu üzə çıxıb. Toplanan materiallar üzrə Suraxanı rayon polis idarəsində istintaq araşdırmaları davam etdirilir. Paytaxtın Xətai rayonunda gənclər arasında yaranan mübahisə qanla bitib. Hadisənin təfərrüatlarını öyrənmişik. Hadisə paytaxtın Xətai rayonu Məsəti küçəsi 5A ünvanında baş verib. Deyilənə görə 20 yaşlı Tofiq Əzizov elə həmin ərazinin yaxınlığında yerləşən 5 nömrəli peşə liseyinin 4-cü kurs tələbəsi 19 yaşlı Elmir Nəsirova xəncərlə 5 dəfə xəsarət yetirib. Hadisə şahidlərinin sözlərinə görə mübahisə ilə burada başlayıb. Gənclər arasındakı söhbət əlbəxa davaya çevrilib. Daha sonra gənclərdən biri üzərində olan kəsici alətlə digərinə xəsarət yetirib. Yerdəki qan izlərindən də görünür ki, Elmir Nəsirov yaralı vəziyyətdə üzü təhsil aldığı müəssisə tərəfə gedib.
Elmir Nəsirovun təhsil aldığı müəssisədən deyildi ki, onun adı təhsil aldığı müddət boyunca heç bir davada hallanmayıb, hətta liseyin nümunəvi tələbələrindən olub. Bizdə təhsil alır tələbə və o tələbə 4 il müddətində çox nizam-intizamlı tələbə idi. Amma hadisə kimin tərəfindən törədildiyi haqqında bizim məlumatımız yoxdur. Hadisə dərsdən kənar, mərkəzdən kənar ərazidə baş verib və bu haqda da hüquq mühafizə orqanlarına məlumat verilib. Hadisədən dərhal sonra Daxili İşlər Nazirliyində araşdırmalara başlanılıb. 2005-ci il təvəllüdlü Elmir Nəsirova kəsici alətlə xəsarətlər yetirməkdə şübhəli bilinən, 2004-cü il təvəllüdlü Tofiq Əzizov polis əməkdaşlarının keçirdikləri tədbirlərlə müəyyən olunaraq saxlanılıb. Araşdırma aparılır. Qeyd edək ki, Sabunçu Tibb Mərkəzinə yerləşdirilən yaralı Elmir Nəsirovun vəziyyəti stabildir. Gülnar Eləmdar qızı, Vüqar Məmmədov, ARB Xəbər. Hər il birincilərin məktəbə getdiyi ilk gün ürək dağlayan görüntülərlə yadda qalır. Ağlayan kim, mürgüləyən kim, valideyindən ayrılmaq istəməyən kim. Maraqlıdır, görəsən sonraki mərhələdə sinifdə nə baş verir? Yəni, məktəbə getmək istəməyən uşaq düşdüyü yeni mühitə necə adaptasiya olur? Təbii ki, bundan xəbərimiz olunur. Nəzərə alsaq ki, hər sinifdə azı 20-25 uşaq olur. Deməli, psixoloji baxımdan hazır olmayan uşaqlarla sinifdəki müəllim tək başına məşğul ola bilməz. Mütəxəssislər deyir ki, bu işi məktəbin psixoloqu üzərinə götürməlidir. Bəs hazırda təhsil ocaqlarında kifayət sayda psixoloq varmı? Məktəbə getmək istəmirəm. Məktəbdən sıxılıram. Niyə sıxılırsan? Anamdan ötür darıxıram. Ya anam da öndən gəlsin, ya da gəlməyir. Getməyim mən ta. Üç gündür məktəb üzü görənlərdən biri də bu balacadır. Amma danışığından, davranışından açıq aydın görünür ki, hələ də düşdüyü mühitə alışmayıb. Alışmaq bir yana, qəbul edə bilmir. Onun kimi onlarla uşaq var ki, səhərin erkən saatlarında oyanıb məktəbə getmək istəmir. Bunu dərs çıxışında yaxınlaşdığımız əksər valideyn də təsdiqləyir. Hətta mənim bacımın oğlunu gətirirəm, o da eyni vəziyyətdə idi. İndi ikinci sinifdə 1-2 gündür yenə ağlayır, getmək istəmir. Ümumiyyətlə, məndən ayrılmağa, ayrılıq biraz qayğısı var idi, ondan qaynaqlanırdı. Uşaqda qorxu hissi var idi, məktəbə qarşı fobiya yaranmış, gəlmək istəmirdi. Bəs indi necə, məktəbə getmək istəyirmi? Sualına cavab isə demək olar ki, eyni oldu. Narazılıq var, amma sinifə qədər. Sonra nə baş verir, xəbərsizlik. Xəbərdar olmaq üçün içəri daxil olmaq kifayətdir. Amma bir çox valideyninin bu prosesi izləməyə vaxtı yoxdur. Hər kəs işə tələsir. Bəs uşağın sonrakı aqibəti, əksəriyyət müəllimə arxayındır. Əslində elə belə də olmalıdır. Amma unutmaq olmaz ki, müəllim təhsil verəndir. Yəni, kifayət qədər yüklənir. Axı, hər bir uşağa ayrı-ayrılıqda qələm tutmağı öyrətmək asan məsələ deyil. Deməli, balacaların digər qayğıları ilə sırf öz sahəsinin mütəxəssisi məşğul olmalıdır. Yəni, psixoloq. Bəs bu peşənin sahibi hər məktəbdə varmı? Yeni gəldiyimiz üçün bilmirik, yəqin ki, var psixoloq. Psixoloq yox, mən görməmişim, sadəcə adını eşitmişim. Tam orta təhsil məsələlərində bütün hər birində psixoloq varmı, bu suala cavab tapa bilmirik, təəssüf ki, yoxdur. Hansılarda ki, varsa da, bunlar vaxtı ilə kimlərsə vasitəsilə işə qəbul olunan şəxslərdir. Onlar da artıq nazirlik və regional təhsillərə tərəfindən müntəzəm olaraq araşdırılıb və vəzifəsinə zorlaşdırılıb, yerinə həqiqətən də ixtisas sahibləri kimlərdirsə onlar cəlb olunur. Və faktik olanlar da bəziləri öz vəzifə səlahiyyətlərini bilmədikləri üçün konkret olaraq hansı işi görmədilər, şagirdə necə davranış sərgiləməlidirlər, eyni zamanda müəllimlə necə münasibət qurmalıdırlar, təəssüf ki, bu barədə çətinlik çəkirlər. Ən qəribəsi isə odur ki, mövcud çətinlik illərdə yaşanır, yəni problem olduğu kimi qalır. Bu da məktəblilərə təsir edir, təkcə aldıqları təhsilin keyfiyyətinə yox, təlim-tərbiyə məsələlərinə də həmçinin. Ekspertlərin fikrincə, psixoloq çatışmazlığı həll olunsa belə, bu nəticəyə effektiv təsir göstərməyəcək. Vəziyyəti kökündən dəyişmək üçün xüsusi dərslər də proqrama salınmalıdır. Təkcə psixoloqların olması deyil, ən azı bir saat da olsa həftəlik şagirdlərə psixologiya dərsi tədris olunmalıdır. Bura həm yaş psixologiyası, həm də uşaq psixologiyası daxildir. Öz şagird yoldaşları arasında münasibətləri düzgün qura bilsinlər. Amma biz bunları təəssüf ki, görə bilmirik. Son dövrlər ümumiyyətlə texnologiyanın inkişafını və onun təsiri altında olan uşaqlar bir-birinə qarşı daha çox aqressiv davranış sərgiləyirlər. Burada həm biz mobbinglə söhbət apara bilərik, eyni zamanda bullinglə söhbət apara bilərik. İstənilən halda şagirdlərin bir-birinə qarşı zorakı hallarını son dövrlər daha çox müşahidə edirik. Baş verməsini də psixoloq, məktəb psixoloq görməli və aradan qaldırmaq üçün müvafiq addımlar atmalıdır. Aidiyyətə qurumdan isə deyildi ki, bu sahədə indiyə dək ciddi addımlar atılıb. Hazırda da müvafiq işlər görülməkdədir.
Naxçıvan Muxtar Respublikası istisna olmaqla, hazırda ölkə üzrə fəaliyyət göstərən ümumi təhsil müəssisələrində çalışan psixoloqların sayı 3000-dən çoxdur. Bakı şəhəri üzrə təhsil idarəsinə tabi olan 350-yə yaxın ümumi təhsil müəssisəsində çalışan psixoloqların sayı isə 500-dən çoxdur. Məktəblinin dostu layihəsi vasitəsilə bu çərçivədə işlər aparılmaqdadır. Layihənin tətbiq edildiyi məktəblərdə şagirdlərə dərs prosesi və tənəffüs zamanı seçilmiş müəllimlər və layihə iştirakçıları tərəfindən nəzarət edilir, dəstək göstərilir. Hansısa hallarda uşaqların birinci sinifdə məktəbə adaptasiyasında çətinlik yaranarsa, valideyn və məktəb tərəfindən birlikdə müvafiq addımlar atılır. Qurum rəsmisi onda bildirdi ki, istənilən valideyn bu məsələdə hansısa çətinliklə qarşılaşsa, dərhal məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyinə müraciət etməlidir. Daxil olan hər bir məsələ anında araşdırılır və problemin həlli istiqamətində lazımi addım atılır. Nərmin Mayıs qızı, Rüyal Muğanoğlu, Xəyyam Kərimli, Gündüz Vaqifoğlu, ARB xəbər. Livanda rabitə cihazlarının partlaması nəticəsində ölənlərin sayı 32 nəfərə yüksəlib. Bu barədə ölkənin Səhiyyə Naziri vəzifəsini icra edən Firas Abiyat məlumat verib. O, kiber hücumlar zamanı xəsarət alanların sayına dair dəqiq məlumatlar səsləndirməsə də minlərlə insanın xəstəxanalara yerləşdirildiyini bildirib. Xatırladaq ki, sentyabrın 17-si və 18-də Livanın müxtəlif bölgələrində rabitə qurğularında partlayışlar baş verib və həmin qurğuları Hizbullah hərəkatı üzvlərinin geniş istifadə etdiyi güman olunur. Çox sayda cihazın eyni vaxtda partlamasına nəyin səbəb olduğu hələlik dəqiq bilinmir, amma Livanın hakimiyyət orqanları hadisədə İsraili günahlandırıb. Bu arada Hizbullah lideri Həsən Nəsrullah Livanda rabitə qurğularının partlaması ilə bağlı müraciət edib. O, baş verən partlayışlarda onlarla əməliyyatçının öldürüldüyünü, minlərlə adamın yaralandığını deyib. Bunu terror aktı adlandıran Həsən Nəsrullah hadisəyə görə İsrailə ittiham edib. Hizbullah lideri Pager partlayışlarına görə qisas alacaqlarını vəd edib, amma tələsməyəcəklərini də vurğulayıb. O, İsrailin bununla bütün qırmızı xətləri keçdiyini qeyd edib və bildirib ki, bu müharibə səbəbidir. Buna cavab olaraq İsrail ordusu Livanın cənubunda Hizbullah hədəflərinə zərbə endirməyə başlayıb. Ordunun şimal bölgəsi ilə bağlı döyüş planlarının təsdiqləndiyi deyilir. İsrail müsəlmanları məhv edir. İran prezidenti Məsud Pezeşkiyan Tehranda keçirilən Beynəlxalq İslam Birliyi konfransında bu fikirləri səsləndirib. Deyib ki, İsrail müsəlman dünyasında həmrəyliyin olmaması səbəbindən belə bir addım ata bilir. Pezeşkiyan Təl-Əviv administrasiyasını açıq şəkildə düşmən olaraq adlandırıb. İsrailli 2-3 milyon İsrailli müsəlmanları, qadınları, uşaqları, cavanları və qocaları məhv edir. Hər yerdə məscidləri, xəstəxanaları bombalayırlar. Biz isə sadəcə seyr edirik. Biz birgə olmadığımız üçün bunu etməyə cəsarət tapırlar. Müsəlman torpaqlarına həris gözü ilə baxanları ləyaqətlə və güclə qovmağı bacarmalıyıq. Yenidən yerli xəbərlərə qayıdırıq və günün əsas hadisəsinə. Bəli, bugün Azərbaycan Silahlı Qüvvələrinin Qarabağda keçirdiyi lokal xarakterli antiterror tədbirlərindən bir il ötür. 19 sentyabr saat 13:00-lar radələrində antiterror tədbirlərinin başlaması və uğurla başa çatması nəticəsində Azərbaycan öz suverenliyini bərpa etdi və bu tarix ölkəmiz üçün yeni dövrün başlanğıcı oldu. Qarabağda qanunsuz erməni hərbi siyasi qruplaşmalarının təxribatları onlara qarşı həlledici əməliyyatın keçirilməsini labüd edirdi. Ermənistan tərəfinin 10 noyabr bəyanatının əsasən üzərinə götürdüyü öhdəliklərdən biri də məhz Qarabağda olan separatçı və terrorçu rejimin tərk silah edərək oradan çıxarılması idi. Bu bəndi yerinə yetirmədi. Tam əksinə olaraq separatçılara silah dəstəyi verdi və əməli olaraq da biz baxdığımız zaman burada 100 kilometrə yaxın, eyni zamanda 2 kilometr enində yenidən minalanmış sahənin yaradılması və paralel olaraq separatçılara tədarik olunan silah-sursat 500-dən artıq
uzun müddətli döyüşün aparılması, eyni zamanda hücum məqsədli döyüş mövqelərinin qurulması, əlbəttə bütün bunların da ümumi məzərədən baxdığımız zaman antiterror tədbirlərini keçirmək qaçılmaz oldu. 19 sentyabr 2023-cü il Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi lokal xarakterli antiterror tədbirləri zamanı Ermənistan ordusunun törtöküntülərinə və separatçılara ağır zərbələr vuruldu. Onların qüdrətli ordumuz qarşısında 23 saat 43 dəqiqə dayanmağa gücləri çatdı. Ordumuz 44 günlük müharibə ilə başlattığı missiyanı lokal antiterror tədbirləri ilə yekunlaşdırdı. Tədbirlər çərçivəsində Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinin ön xətt və dərinlikdə olan mövqeləri, uzunmüddətli atəş nöqtələri, eləcə də döyüş vasitələri və hərbi təyinatlı obyektləri yüksək dəqiqlikli silahların tətbiqi ilə sıradan çıxarıldı. Mülki əhali və infrastruktur obyektləri nişan alınmadan, yalnız legitim hərbi hədəflər vuruldu. Ağır itkilər verən işğalçılar ağ bayraq qaldıraraq təslim oldular. Ordumuzun Qarabağda keçirdiyi lokal xarakterli antiterror tədbirləri zamanı hərbi qulluqçularımız böyük igidlik və qəhrəmanlıq göstərdilər. 19 sentyabrda uğurla keçirilən bu tədbirlər nəticəsində Qarabağda erməni separatizminə son qoyuldu. Antiterror tədbirləri nəticəsində həm də Qarabağdakı xunta rejimi ləğv edildi. Bu rejimin dırnaqarası prezidentləri, nazirləri və generalları bir-bir həbs olundu. Bir günlük. Bir sutkadan daha az olan əməliyyatla 23 saat 43 dəqiqə davam edən əməliyyatla bölgədə Ermənistan ordusunun varlığına son qoydu və məhz bu əməliyyatlar nəticəsində Ermənistan ordusu ağ bayraq qaldırdı və tərk silah olunaraq bölgəni tərk etmək məcburiyyətində qaldı və məhz bu antiterror əməliyyatlar nəticəsində separatçı qurum məcbur olub özünü buraxmalı oldu. Antiterror tədbirlərində ordumuzun ələ keçirdiyi hərbi qənimətlərinin statistikası düşmənin arsenalında çox sayda silah sursatın olduğunu göstərirdi. Ələ keçirilən silahların bəziləri Bakıdakı Hərbi Qənimətlər Parkının yeni eksponatlarına çevrildi. Şuraya aşağı yuxarı. Unikal antiterror tədbirləri ilə Azərbaycan ordusu gücünü və yüksək peşəkarlığını bir daha bütün dünyaya nümayiş etdirdi. Kifayət qədər geniş ərazidə keçirilən antiterror tədbirlərində heç bir mülki şəxsin xəsarət almaması, bölgədəki mülki infrastruktura heç bir ziyan dəyməməsi dünya hərb tarixində bir ilkdir. Vətən müharibəsindən ötən son 3 il ərzində İrəvan Azərbaycanın bütün səmimi sülh çağırışlarını cavabsız qoyaraq qəbul etdiyi öhdəliklərin icrasını ləngitməyə, gələcək revanşist iddialarının gerçəkləşəcəyi ümidi ilə status quo-nu saxlamağa və beləliklə iki ölkə arasında sülh müqaviləsinin reallaşmamasına çalışırdı. Ancaq bölgəmizdə daimi sülh və sabitliyə nail olmağın yeganə yolu məhz Erməni silahlı qüvvələrinin ölkəmizin Qarabağ bölgəsindən qeyd-şərtsiz çıxarılması və qondarma rejimin buraxılması idi. Azərbaycan bu missiyanı tamamladı, suverenliyini bərpa etdi. Bununla da yeni eranın əsasını qoydu. Qazaxıstanda keçirilən sonsuz qardaşlıq 3-cü çoxmillətli təlimi başa çatıb. Azərbaycan, Qazaxıstan, Türkiyə, Pakistan, Qətər və Özbəkistan xüsusi təyinatlarının qatıldığı təlimin sonuncu günündə iştirakçıların peşəkarlığı yüksək qiymətləndirilib. Bildirilib ki, plana əsasən sərhədi pozan şərti qanunsuz silahlı birləşmənin qarşısının alınması, zərərsizləşdirilməsi, hakim yüksəkliklərin ələ keçirilməsi, pilotsuz uçuş aparatlarının radioelektron mübarizə vasitələrindən istifadə etmək sıradan çıxarılması, eləcə də dron hücumundan qorunması məqsədilə hava kəşfiyyatının aparılması və digər tapşırıqlar məharətlə yerinə yetirilib. Təlimdə fərqlənən hərbi qulluqçulara mükafatlar verilib.
Xəzər dənizində İran vətəndaşı qayıqla sərhədi keçməyə cəhd göstərib. Dövlət Sərhəd Xidmətinin məlumatına görə sentyabrın 10-da saat 01:37-də Xəzər dənizinin cənub hissəsində İrandan şimal istiqamətində hərəkət edən naməlum üzmə vasitəsi aşkarlanıb. Dərhal təqib etmə əməliyyatına başlanılıb və sərhəd pozucusu üzmə vasitəsinin bortunda olan naməlum əşyanı dənizə atıb, ərazidən uzaqlaşmağa cəhd göstərərkən sərhəd gəmisi xəbərdarlıq atəşi açıb. Sahil mühafizəsinin sahil nəzarəti bölmələri və sərhəd gəmisinin qarşılıqlı fəaliyyəti nəticəsində kiçik həcmli üzmə vasitəsi ilə dövlət sərhədini pozmağa cəhd göstərən İran vətəndaşı 29 yaşlı Bəhnam Bəndə Məhəmməd saxlanılıb. Həmçinin sərhəd pozucusunun dənizə atdığı 2098 qutu siqaret aşkarlanaraq götürülüb. Faktı üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Aran bölgəsində qarpız mövsümü başa çatmaq üzrədir. Bostanlardan son məhsullar toplanılır. Ümumiyyətlə isə bu il qarpız mövsümü bir o qədər yaxşı olmayıb. Fermerlər təsərrüfat ilini giley-güzarla başa vurur. Aran rayonlarında qarpız mövsümü başa çatır. Bir neçə günə bostanlarda bu gilə meyvə tam yekunlaşacaq. Fermerlər mövsümün son aylarında yetişdirilən məhsulu daha keyfiyyətli hesab edirlər. Hansı məhsul gün sürəsini çox qəbul edirsə, o dadlı olur da. Yəni, məsələn, parniçlə bunun fərqi odur. Parniç gün sürəsini az qəbul edir. Məsələn, quruntavoydu, payızlıqdı, o çox qəbul edir. İndi bu quruntavoy gedir, söz yox, payızlıq quruntavoy gedir də bu. Ona görə də bu, məsələn deyirəm, o sərmədir, duğqadır, onlardan dadlı olur. Ümumiyyətlə, qarpız mart ayından başlayaraq mərhələli şəkildə 3 dəfə əkilir. Həmin ardıcıllıqla da sahədən yığılır. Təsərrüfatçılar deyir ki, sonuncu əkinin məhsuldarlığı digərləri ilə müqayisədə az olur. Bu ilə də məhsul zəif olsa da qiyməti yaxşı olurdu. Amma bu mövsümdə vəziyyət bir qədər dəyişib. Qiymətlərin çox aşağı olması onları giləyləndirir. Gəlirin çəkilən xərci qarşılamayacağından narahatdılar. Ziyan vericilərin şua vurmağın, qarpız tağlarının yanması qarpız sentinirinə mənfi təsir göstərdi. Və bundan başqa herbisitlərin ziyan vermiş, zərər vericilərin ziyan vurması nəticəsində qarpızın sentiniri aşağı düşdü. Əvvəlki illərdə hər tağdan 3-4 ədəd qarpız götürə bilirdiysə, bu illərin həmən qarpız 1-2 ədədi olurdu və bu da qarpızın idxalına, sentinirinə mənfi təsir göstərmişdi. Qarpız dağlarına xəstəliyin düşməsinin, məhsuldarlığın az olmasının əsas səbəbi hava şəraitinin qeyri-sabit keçməsi, intensiv yağışların ardından temperaturun yüksəlməsidir deyilir. Qeyd edək ki, bu ilin yanvar-iyul ayları ərzində Azərbaycandan 4 milyon 18 min dollar dəyərində 8437 ton qarpız ixrac olunub. Ötən ilin eyni dövrü ilə müqayisədə 1299 ton və ya 13,3% azalma var. Nərmin Mayıs qızı, Mirəl Əkbər Hüseynov, ARB Xəbər. Davam edirik, ARB Xəbərə baxırsınız. Audiovizual Şura və Ekologiya Təbii Sərvətlər Nazirliyinin birgə təşkilatçılığı ilə Yaşıl Dünya naminə həmrəylik ili audiovizual mediada adlı seminar keçirilib. Tədbirin məqsədi audiovizual media subyektlərinin sözü gedən mövzuyə dair maarifləndirilməsi, işinin gücləndirilməsi və bu istiqamətdə görülən işlərin nəticələrinin ictimaiyyətə çatdırılmasıdır. Tədbirdə Audiovizual Şuranın Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Medianın İnkişafı Agentliyinin Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin səlahiyyətli nümayəndələri Audiovizual Şuranın yayımçılarının proqram, efir üzrə rəhbərləri və digər məsul şəxsləri iştirak ediblər. Təqdimatlar oldu və ümumi statistik məlumatlara əsaslanan geniş ictimaiyyətə məlumatlar çatdırıldı. Daha sonra audiovizual media subyektlərini maraqlandıran suallara cavablar verildi. Onların təklifləri səsləndirildi və olduqca maraqlı təkliflər oldu. Və bu təkliflərin həm deməli Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində həm bundan sonra nəzərə alınacağı qeyd olundu. Dünya tarixində misli görülməmiş 24 saatlıq antiterror tədbirlərində ərazi bütövlüyümüz bərpa edildi. Bu haqq yolunda 192 şəhərfçimiz şəhidlik zirvəsinə ucaldı. Unudulmaz qəhrəmanlardan biri ilə bağlı çəkilən sənədli filmin təqdimatı olub.
Xələfov tapdıq Vidadoğlu 24 saatlıq antiterror əməliyyatlarında dünyasını dəyişən 192 şəhiddən biridir. O, 1996-cı il martın 29-unda Xaçmaz rayonunun Qıraqlı kəndində anadan olub. 2012-ci ildə Xaçmaz rayon Qıraqlı kənd tam orta məktəbini bitirib. 2014-cü ildə isə ordu sıralarına qoşulub. Vətənə xüsusi sevgisi ilə seçilən tapdıq, 2022-ci ildə müddətdən artıq həqiqi hərbi xidmət qulluqçularının komando hazırlığı kursuna qəbul olub. Peşəkar döyüşçü olan qəhrəmanımız irəli əmri veriləndə heç bir tərəddüd etmədən döyüşə qatılır. Gözünü qırpmadan canını vətən uğrunda qurban verir. Beləliklə, ən ali zirvəyə, şəhidlik zirvəsinə ucalır. Bugün həmin hadisənin üzərindən düz bir il ötür. Qəhrəmancasına şəhid olan Tapdıq Xələfovun həyat və döyüş yolunu özündə əks etdirən sənədli film ərsəyə gətirən Məhsin Məhsimov ekran işindən danışıb. Şəhadətə qovuşan Xaçmaz rayonu Qıraqlı kənd sakini Xələfov Tapdıq Vidadoğlunun həyat yoluna həsr olunub. Bu film Qələbəyə gedən yol adlanır və çəkilişlər şəhidimizin doğulu boya başa çatdığı Xaçmaz rayonu Qıraqlı kəndində aparılıb və çalışmışıq ki, onunla bağlı xatirələri, onunla bağlı fikirləri olan insanların fikirlərini bir araya gətirək və şəhidimizin müqəddəs xatirəsinin əbədiləşdirilməsi üçün öz tərəfimizdən bir addım ataq. Qələbəyə gedən yol adlı sənədli filmdə Tapdıq Xələfovun yaxınları onunla bağlı xatirələrini bölüşüblər. Şəhidimizin bənzəri olan bir nəfər seçdi və onun uşaqlıq illərindən müxtəlif epizodlar orada göstərilir və müəllimləri, ailə üzvləri, sinif yoldaşları, həmkəndləri, onunla bağlı müəyyən xatirələri olan insanların fikirləri. Yəni, film sənədli film olduğundan çalışmışıq ki, şəhidimizin Tapdıq Xələfovun həyatının müəyyən nüanslarını orada biz göstərə bilək. Tapdıq Xələfovun həyat yoldaşı filmlə bağlı öz təəssüratlarını böyük həyəcanla çatdırdı. Dərin təşəkkürümü bildirirəm ki, mən şəhid yoldaşım haqqında belə bir film yəni çəkdi, köməkliyi elədi. Onu Azərbaycanlı bir qəhrəman kimi, vətən uğrunda döyüşmüş bir iqid kimi tanıtdı. Yəni, qoy hamı bilsin ki, mənim yoldaşım vətən uğrunda öz canını fəda eləyib, öz torpaqlarının azad olunması uğrunda yəni, döyüşüb, vuruşub. Və nəhayət ki, torpaqlarımızın azad olundu. Filmin ARB ölkənin ilk uşaq kanalı ARB Günəş və Kanal S televiziyalarında yayımlanması da nəzərdə tutulub. Hürmət tamaşaçılar, sonuncu süjetimiz idi. Buraxılışımızı yekunlaşdırıq. Sabah da eyni vaxtda görüşəcəyik. Diqqətinizə görə minnətdaram. Bunların xəstəliyi var budur.